Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir, kürsülü və qoşadaşdır, qazı, suyu, işığı daimidir. Sənədi bələdiyyə sənədidir. Satış zamanı əşyalar evdə qalacaq. Yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. 71 nömrəli məktəbə yaxın məsafədədir. Ətrafı da tam yaşayışdır. Kanalizasiya sistemi də mərkəzidir, qeyd etdiyim kimi. İstilik sistemi kombidir. Həyətə bir maşın rahatlıqla daxil olur. Qeyd etdiyim kimi şəxsi tikilidir. Ev tam izolyasiya olunub, tavandan və polun alt hissəsindən. Qeyd etdiyim kimi də satış zamanı əşyalar evdə qalacaq, yalnız şəxsi əşyalardan başqa. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Sol tərəfdə mətbəx yerləşir, gir yaşa evdir. Hamam və sanitar qovşağı duş kabininədək quraşdırılıbdır. Dəhlizin sonunda solda bir otaq. Sağda ikinci yataq otağı. Və girişdə sağ tərəfdə isə qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 71 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində əşyalı, şəxsi tikili 3 otaq həyət evi satılır. Sənəd bələdiyyə sənədidir. Qiyməti 71 min manat. Real alıcıya endirim mümkündür. Qeyd etdiyim kimi tam əşyalı və giryaşa evdir. Qiymət 71 min manat. Real alıcıya endirim mümkündür. Əlavə sualların üstündə nömrə ilə əlaqə saxlaya bilərsiniz.